Hazırda xəstəxanada gecə klubunda baş verən partlayışda xəsarət alan 16 nəfər var. Onlardan 13-ü dövlət tibb müəssisələrində müalicəsini davam etdirir. Bu barədə Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin birgə məlumatında deyilir. Reanimasiya şöbəsində müalicə alan 7 nəfərdən 3-ünün vəziyyəti kritikdir. Stasionarda müalicə alınan digər 5 nəfərin vəziyyəti stabil ağır, 4-ünün vəziyyəti orta ağır olaraq qiymətləndirilir.